ve değerli Bedur Radyo dinleyicileri, yeni mövsümde, yeni formatta Qəhrəmanlar bizimle verilişini dinleyirsiniz. Sizinle studiyada Aycan Məmmədzadədir. Qonağımız general-leytinant Yaşar Aydəmirovdur. Hoş gördük, cənab general. Necəsiniz? Sağ olun. Dəvətinizə görə təşəkkür edirəm. Nə sualınız varsa qulluğunuzda durmuşam. Cənab general, biz istərdik ki, ilk olaraq hərbi sahəyə gəlişinizdən başlayaq. Necə oldu ki, bu sahəni seçmək qərarına gəldiniz? Sözsüz ki, 70-ci illərin əvvəlində Ulu Öndərin o vaxt Azərbaycan Respublikası rəhbəri idi, Komünist Partiyanın birinci katibi çağırış oldu ki, Azərbaycan xalqının nümayəndələri hərbi məktəblərə qəbul olunsun. O vaxta qədər hərbi məktəbləri çox az miqdarda ərizələr verildi, qəbul etmək idi. Biz 72-ci ildə ona qoşulduq, ərizə verdik Bakı Ali Ümumi Qoşun Komandirlər Məktəbinə 72-ci ildə qəbul olduq. O vaxt mən orada ilk dəfə idi bizim 72-ci ildə 100 nəfərə qədər Azərbaycanlı qəbul oldu. Və rəhmətli Ulu Öndərin çıxışında belə bir fikir söyləmişdi ki, Bakı Ali Ümumi Qoşun Komandirlər Məktəbinə çox qəbul olandan sonra deyir, Mərkəzi Komitədən soruşdaq, bu qədər Azərbaycanlı zabitdir, nə inirsiniz? Onda mən dedim ki, bəs bizim başqa ixtisaslı zabit kadrlarımız yoxdur və işçilərinin digər məktəblərinə göndərilməyə başladı. Yəni, çağırış Ulu Öndərin çağırışı idi. Elə bilir ki, Azərbaycan gəncliyini onlar oyatdılar ki, zabit olmaq şərəfli vəzifədir. Ona görə də biz sənədlərimizə bir məktəblərə vaxt verdik. Və böyük güzəşlər deyətdilər, əsasən rus dili məsələlərində. Belə bir şərəfli və bir o qədər də çətin yolda uğurlarınızın nələr olduğunu düşünürsünüz? Sözsüz ki, hər bir zabit təmənnasız, çətinliyi düşünmədən, əzab əziyyəti kənara ataraq, bəzən ailəsini də kənara ataraq bu xidmətdə şərəfli xidmət etməlidir. Mən sadəcə təmiz vicdanlı xidmət demək istəyirəm. Ona görə də ilk dəfə hərbi xidmətimi 1976-cı ildə leytenant dağım komandir vəzifəsində təyin olundum Gürcüstanın cənubunda Türkiyə sərhəddə Vali qəsəbəsi var, Xalçıxı rayonunda. Tank dağım komandiri. Yenə orada bir söz söyləmədim, hara təyinlədilər, özləri bilərlər. Müəyyən vaxtdan sonra xüsusi təyinatlı dəstə yarandı o Gürcüstan Laqadixa şəhərində. O vaxt Afqanistanda vəziyyət gərgin olduğu üçün 79-cu ildə biz Azərbaycanlıları da o xüsusi təyinatlı dəstəyə cəlb edirdilər. Biz de Laqadixa şəhərinə gəldik, müəyyən bir hazırlıq keçəndən sonra, 2 ildən sonra o vaxt ki Afqanistan Demokratik Respublikasına 117-ci xüsusi təyinatlı dəstəyin təkibində biz oru göndərdik. Orada da kifayət qədər Azərbaycanlılar var idi. Məsələ bundadır ki, sözsüz ki, məlumat yayıldı ki, xüsusi təyinatlı dəstə Laqadixadan Afqanistana gedəcək, bir nə qədər valideynlər gəldi. Mən sadəcə əskərlər qarşısında çıxış eləndə axırıncı cümləni Azərbaycan dilində dedim ki, mən gedirəm. İnanırsınız, o 21 nəfər Azərbaycanlının birinin valideyni mənə yaxınlaşmadı. Yəni, onlar hamısı mənimə getdilər. Sözsüz ki, hamısı sağ-salamat qayıtdılar. Məraqlı oldu ki, Azərbaycanda ordu yaranmağa başlandı. Ordunun 4-cü Qoşun ordusunun komandanı məni koridorda bir dəfə görüb deyir, artıq mən mayor idim. Duraydan birov, mən hiss edirəm ki, sən mənə demək istəyirsən, mən Azərbaycanın daxil olmaq istəyirsən, eləmi? Dürəm, bəli, cənab general mayor. Onda ged, raport yaz, verim sən sənədlərimi və öz orduva keç. Elə biz gəldik Azərbaycan ordusuna. Və eyni zamanda Qarabağ müharibəsi dövründə bir sıra yüksək vəzifələrdə çalışmışsınız. Və Qarabağ müharibəsi, yəni dövrü çox çətin bir dövr olub. Həmin dövrdə biz istərdik ki, həyata keçirilən əməliyyatlar barədə məlumat verəsiniz. Sözsüz ki, belə faciəli məsələlər də çox idi. Vətənpərvərlik həddindən artıq yüksək idi. Özünü yerli idarə etmə taborları yaramış, ərazi müdafiə taborları. Vuruşmaq istedim. Mərd oğlanlar həddini adı çox idi. Ancaq hərbiçilər əfsus ki, çox yerlədə cəlb olunmurdu. Çünki müəyyən məsələlərdə yerli pərəstlik vardı. Nizam-intizam o səviyyədə deyil. Sözsüz ki, o zaman döyüşlərin qəhrəman evladları çox idi. Xarici dövlətlərin, iri dövlətlərin müdaxiləsi həddindən adı çox idi. Ulu Öndərin Moskvada kənarlaşdırılması və
O neye getirip çıkardı? Azerbaycan silahlar sonra divizyalan silahları buradan çıkarmalıydı. Engel törededildi. Azerbaycan müxtəlif bölgelerde hizmet Azerbaycanlı zabitlerin kaytarılması problem yaradırdı ki kayıtmasınlar. Mesela Ulu Önder bunu 70. yılda eləməni o vəzifə təyinə çağırandığı söhbətində dedi ki, mən bilirdim ki siz mənə nə vaxtı lazım olacaqsınız. 70. yılda kim bunu təsəvvürünə getirə bilərdi? Qəhrəmanlıq barəsində danışsaq, 1992-ci ildə mən Bakı Alimqoşun Komandirlər Məktəbində Açıq Azərbaycanın maisini keçmiş, tabeliyini keçmişdi. Birinci kursun kursantlarını mənə əmr edirlər ki, Ağdam bölgəsinə apar. 3 aylı kursantı, 600 nəfər, hərəsi 3 güllə atıb, heç bir şey də bilmirlər. Deyirəm, axı, bunu kim əmir verir bu 600 nəfəri avtomatdan 3 güllə atan, bu nə edir biləcək? Yox idi, əmir elədilər. Sonra Beybət stansiyasını yükləməyə başladıq. Gördüm, bizim ordunun 2 generalıdır burada. Bir general, o general idi ki, mənə orduya kabulləmək istəmirdi, daha sonra kabul edəcək. O birisi general deyir, Demirov, nə verim sənə? Deyirəm, hər bir əskər kursanta 6 əl kumbarasını getirin, müdafiə əl kumbarasını. Hər bir kursanta 10 dənə hücum əl kumbarasını getirin. Hər kumbar atan, deyirəm, 20 dənə mənə mərmi verin. Deyir, sən bunlardan neyiniyorsan bu qədər? Bunlar bir-birini qıracaqlar. Deyir, mən bunları səyahətə aparmıyorum, gezinti aparmıram. Bu əl kumbaraları təhlükəli dedi, mənim vaxtım var səhərə ki, bir kursantlarla məşğul olacağım, onlara dərs keçəcəyim. Və bir-bir, 20 nəfər yığılan qatarın içində bir-bir deyirəm, bu əl kumbarasıdır. Bu da mən bu partlayıcı maddəni qoşuram. Ancaq halqanı dağıtmıyor, atıram. Atamız qorxdular, görürüz, partlamadı. İndi deyirəm, mən halqanı çıxarıram. İndi açsam, heç birimiz sağ qalmayacaq. İndi təzədən mən halqanı takıram. Partlayıcıların maddəni çıxarıram. Elə belə atarım kumbaran, partlamayacaq. Bunu yaddan çıxmadı. Elə-elə hamısını bir-birinə gəldik. Gələn kimi də Ağdamda mənə bəzi bizim field marşallarımız var idi orada. Komanda verir ki, Qayakənd istiqamətində filan təpəni alması. Deyirəm, əgər sən deyirəm, dərk eləmirsən, mən bilirəm bu hücum nədir. 3 aylı kursant, 3 milli atansın, xalqın evlatlarını qırmaq istəsən, mən sənə əmri kim verir, gəlib mənə desin. Və qoyun yazılı əmri bura. Gördülər ki, mən belə kəskin formada dedim, harada müdafiə qurmaq lazım, mən qurulacağım. Öyle hansı şəkildə lazımsa da. Kursantçı nə var? Ancaq dedilər, böyük bir ərazini, 10 kilometr, 15 kilometr böyük ərazini müdafiə qurun. Mən onlara tapışırdım, səngərin qazılması siz biliniz necə. Səhərə kimi hamısı səngərlər qazıdı, necə nizamnamələrdə o şəkil çəkilmişdi. Sözsüz oğulları böyük dərs oldu. O günkü kursantlar bugün aralarında general da var, polkonik da var və digər rütbəli zabitlər də var. Və belə çıxır ki, bir əskəri forma giyinməklə döyüşə göndərmək olmaz. Böyük səhvdir. Biz tarixə nəzərə salsaq, Babək hamısı sevir. Babəkin nəyə qadir olduğunu, necə hazırladı qoşunu bilmir. İndiki dövrdə silahı öyrətmək lazımdır. Silahına davranış qaydaları var, təhlükəsiz qaydaları var. Hücumda bir cür istifadə olunur, müdafiədə bir cür istifadə olunur. Yağışlı havada bir cür istifadə olunur. Gecə görmə cihazlarını istifadə olunur. Bunun 1000 dənə üsulu var. O zaman hər şeyin əsasında birinci öyrətmə missiyası durur. Sözsüz ki, bugün bizim ordunun kifayət qədər zabitləri var. Fəxr edilməli. Siz fikir verirsinizmi ki, nə qədər kütləvi informasiya vasitələrində həm ermənilərin, rusların, bizimkilərin də Azərbaycan ordusuna qarşı, Azərbaycan xalqına qarşı, Azərbaycan zabitində qədər o informasiya müharibəsi gedir. Soruşmaqla, o sənin qanında bir qram Azərbaycanlı qanı yoxdur mu? Sən bir qram bu millətin çörəyini yeməmsən mi? Sən bir saniyə bu millətin torpağını tapdalamamsan mı? Gönül, hardan zərbələr vurulur. Həddindən artıq jurnalistlərin burada sözsüz ki, böyük rolu olur. Təkcə bir hərbiçinin, iki hərbiçinin informasiya müharibəsinə qarşı mübarizə parmağından gedmir. Onun kifayət qədər işləri var. Aprel döyüşlərində sözsüz ki, şəhid olacaq. Qısa bir neçə bölmənin əks həmləsi idi. Ermənilər də olan qübələri cəmləşdirib, ora bir az zərbələr indirdilər. Ermənilər necə sarsıldı? Nə qədər mənə axmaq suallar verirlər ki, yüzlərlə bizim evladımız şəhid olur.
Dedim ya siz Ermeni değirmanı su tekirsiniz. Ne yüzlerden danışırsınız? Azerbaycan öyle bir büyük araziye malik değil ki diyesen ki neyse gizletesen. Bakmayarak Ermeniler bu meselenin çok maharetle ispatı gizledirler. Sanki ajotaj yaratmak istedi. Ajotaj dedim bu milletin az mı düşmanı bu? Siz niye bu kadar o harici keşfet organlarına ne bileyim onların planlarını hayata geçirmede onlara yaşıl ışık yandırırsınız. Yol açırsınız. Beş değil mi? Nöksanı da müspeti de bizimkidir. Sen niye zansız nöksanı görmüşsen yaz yukarı teşkilatlarda tedbir göreceğiz seninle yüzde bir tedbir göreceğiler. Ben de diyorum ya ibret olmadım ki dünyanın bütün imperyaların Nadir Şah'tan korkurdu. Diyorum öyle indi akademi ders verende diyorum. Aranızda diyorum oturun buradan Hızır Ayonu'na piyada gidip gelin. Diyorum uzun eser buradan diyorum, Aralık Denizi'nin kırağına kadar dövüşe dövüşe gidip piyada. Bakma süvari destekler dolu. Siz kiminle bu atlarsınız? Kiminle verersiniz? Ne vakit bu atlar siz televizyondan, radyodan, herkes birbiriniz görüşende bu atlar diyorsun. Niye kıskanırsınız? Dansın derim Cavanşırı. Her mahareti tarihi sözünü işletmeyle bir canına bularım. İşte o sefiller, yeniler. Bu milletin kahramanlığını ne kadar boyalamak olur. Şimdi bizim yani General Polkovnikimiz Tofik Akıbüseyim 98 yaşında saktı. Biz onu aktaran var mı? Ancaq subamaqla örtmək olmaz. Yəni bu məlumdur ki, qorxmaz qətiyyətli və məğrur olduqca hər zaman başı dik, başı uca şəklində addım ata bilərik. O məsələlərin üstündə nə qədər beton töksələrdir, nə qədər subasalardır, o gen onu yarıb çıxacaq. Lazım olan anda çıxacaq. Bundan qorxurlar. O dövlətlər, xarici dövlətlər, düşmən dövlətlər qorxur. Azərbaycanlı sözündən qorxur. Ləp həyatın, elmin hansı sahəsini götürsək, orada dünyada Azerbaycan'ın rolu azdı mı? Ben bir misal çekmeyiz. Amerika'da 20 tane en güçlü programistler var. Onlardan biri Azerbaycanlıdır. Tabii ki. Hansı sahide desem onlar yüzler yok, millerle sadalama olur. Bunu, bugün o zenit raket kompleksleri yaradan kimdi? Azerbaycanlı değil mi? Derlisini çekeyim, yüzünü çekeyim. Biz başka istikamete gidip çıkacağım. Bu milletin derrakesini de, varlığını da, bacarığını hamısı bilir. Bir özümüz kıymet vermeyi istemiyor. Eğer Menekent'te değiller ki 150 kilometre toptan bizim kendi vuracaklar. Başa salabilirim birem sade çobanı ki 150 kilometre vuran top yoktu. Ve haradan elde edilirler o informasyonu? O da öyle bile ucuz. İki-üç nefes seviyesi adam danışır ve başlıyor demek. Sen niye öz milletin halkının uğrunu kıymetlendirip onu çatırabilmesen? Ne kadar da sosyal şebekelerde bile lazımsız lazım şeyler yazırlar. Ne kadar lekeleme olar? Ölkü daxili informasiya müharibəsidir. Şart o da deyil ki, xarici informasiya müharibəsi olsun. Hanım, onun için çok güzel dediniz. Biz xarici düşmənin karşını həmçə ala bilərik. Xarici ülkelerin informasiya var. Daxili informasiya müharibəsi kimler edir? Ne məqsədlər? Qeyri-profesional insanlar. Bəzi jurnalistler de bunu koşulurlar. Jurnalistin birini danışıram, sual vermeli ki, bu uçan pilotlar bizimkiler değil. Diyorum hanım, bizim Azerbaycanlının boynuzu var mı? Yoksa başı baş değil, ya sağlamlığımız ordu kırıcı Tehran'ın niye Azerbaycanlı idare edilmesi? Böyle sade suallar vererler mi? Bu mümkün değil. Bu ordunu sevmeye lazımdır. Azerbaycanlı pilot da olabilir, kırıcı pilotu da olabilir, tankçı da olabilir, topçu da olabilir, sualtı kaygı denebilir, sürebilir, her şey sürebilir. Çünkü o derrake elm sahibi bizde o gen meselesi var. O bizde var akır. Niye başka milletler kalktılar biz bununla istifade edelim? Az mı Türkiye Silahlı Kuvvetleri'nin neçeden başkara egeresi Azerbaycanlı olup? Mehmandarov Şıklinski'nin dünyanın en elit devletin generaliteti tanırdı. Ben. Sen Mehmandarov Şıklinski'nin adını ne vakit yadva salmışsan? Bir ad günleri olanda mı? Şıklinski Petersburg şehrinin müdafiyesini 1. Dünya Muharebesi tapışırmışlar. Rus çareki ancak sen bacararsan bunu. Mehmandarov İngilizler öz aile ordenini vermişler. Babek'in güzel bir cümlesi var. Bazen benim kırığıyla bu cümleyi sen çok istifade edersen. Ben oturup bir meclise sual veririm. Derim Babik'in dahi iki kelamı var. Birini derim hamuz bilirsin. Ben derim o birisi lazım. 100 defa de filme bakmışsın. Hiç kez bilmir.
Babek diye bakın, benim aç susuz kalan günlerim çok olup inamsız bir anım da olmuyor. Eli belini tenkidirir, eli öbürsünü tenkidirir. Ne bileyim, onu yedek, bunu yedek. Ya bir birbirimizi kadın bilin de. Ben heddinden artık katırma değil mesela, görüyorum ki profesyonel zabitti, gizirdi, mahedi. Vaktinden evvel ne bileyim, hastalığın benim bir sebebini terkis olur. Dedim ben niye terkis olursun? Bugün hamısı biliyor ki Ali Başkomandan emir verse Azerbaycan ordusunun çok cüzi bir hissesi karabağ meselesini halledecek. Demirem ki 2 güne 3 güne, no 2 gün 3 günden onlar o Ermeniler durmayacaklar. Panik başlanacak, kütlevi şekilde kaçılacak. Misal April dövüşleri 16. yılda iki tabor, iki istikametten 3 gün dövüş yapardı. Tüm resmi komandanlık heyetini vesveden azad ettiler. Ben sadalamak istemiyorum, 50 defa sadalamışım. Keşfet olsun, rabite olsun, yani dövüş terminatı hiçbir problemi de aradan kaldırabilmediler. Akırda da generaller bizim pilotsuz uçuş aparatı mehvedi komando mentegesinde. Ve düzdür, geleceği köklenir ancak geçmişe nezel salmadan. Biz Azerbaycan her mahareti tarihinin geçmişini tamam unutmuşuz. Azerbaycan her tarihini yazanlar var. Hezi Aslan biri bilir ki de Sovet Kahramanı biri bilir mi? Soru sorma Hezi Aslan, hansı dövüşler parıp? Cina zerbelerin kralıydı. Gece dövüşlerinin çok mahareti. Bunları öğrenirsiniz, bilirsiniz. Diyem var. Biz Büyük Şah İsmail hakkında danışanda ben şair kim derim abi. Şairlikten söhbet gelmiyor. Bu serkerdeydi. Hele sağdöleylik neticesinde oldu ki iki Türk birbirini kırdı. Bütün Avrupa devletleri günler özel için ibişmeydiler ki iki Türk'ü birbirini kırdırdık. O da ders, ibret olmadı. Ben hiçbir zaman askerimden soruşandı ki hardan sonra o bana hardan doğulup hansı milletti, mey fergi yok. O diğerde ancak ki brigadan adın, taburun, bölüğün, takımın, manganın ve familyasın. Suslayıcıdır, mıklayıcıdır, ne bileyim, nişanlayıcıdır. Çünkü onlar cazı bilmirdi. Çünkü onları bildikten sonra onsuz bu ülkeye hizmetlidir. Ve düşman güllesi gelendi, seçmir. Bu Şirvanlıdır mı, bu Muganlıdır mı, evet. Bu dağdan mıdır, bu Aran'dan mı, bu Kerb'den mi, bu Şimal'dan mı, Cenub'dan mı? Fark etmez ona. O ilk Azerbaycanlı mehvalım ne oldu? Sizi en çok askerlerin dostu kimi tanıyırlar. Bu sevgiyi necə kazanmışsınız? Çünkü aslında bu büyük bir zaferdi. Hansı serkerde komandir diye, general diye, zabit diye öz askerini sevmiyorsa, onu canını vermeye hazır olmasa, o sabah sana yolunda canını verir mi? Eğer sen karın onu büyüyüp, ne yemeği yiyip gelmişsen, yanağından ya hırs asker bilsin ki nara gelip çatmayıp, o asker seni bağışlar mı? Sen akı her bir komandir anaların en mügaddes, en hoşladığı, canını bile vermeye hazır olan evlatların eline alamsın da sen. Senin ne hakkın var onlara eli bile ölümü gönderirsen? Onu askeri sevmeden bir iş görmeye olur mu? Hayır. Benim hiç bak şüphem olmuyor ki harada komandir olmuşam. Ki ansızca bölme, ne bileyim, hücuma geçmesin. Onlar yanıldı. Onlar ben calbara vakti olup cihazı verin falan yüksek bu gece çıkavuranı alak. Falan kendi alak. Diyelim biz partizan destesi değilik. Biz Ali Başkomandan tabi olan insanlarız. Biz nizami orduyuz. Biz ancak emri gözlemeliyiz. Eskerin kadını bilmeyen zabit zabitti mi? Ancak gelebe için torpağı ölüme giden birinci kimdi? Eskerdi de. Piyadanın eskere ayağı değme sonra. O torpak senin değil. Onu eskerin kadını bilmeye lazımdı. Hem de gelsen ve öz kavga milleti sevirsen sen, esker, ön fetteki esker hansı eskerdi? Milletin en geniş, en gayretli geni oradadır. Eskerde. Eskerde ön fette duran. Ben. Sen niye onu sevmemezsin ki? Cənab general, Qarab əzmlə danışdıq və mən fürsətdən istifadə edərək aprel döyüşlərindən danışmaq istərdim. Hansı ki, Oradiz əməliyyatından sonra düşmənə ən yaxşı cavablardan biri olmuşdur. Sizcə, bəs Azərbaycanın növbəti cavabı necə olar aprel zəfərindən sonra? Əgər indi siyasi tərəfini götürməsəm, o aprel döyüşlərin bir xırda məlumat vermək istəyirəm sizə. İki istiqamət doğru, iki bölmə. Bölmeler nedir? Bu mangadır, tağımdır, bölüktür, sonra da gelir tabur. Taburdan yukarı gelir hisseler, birleşmeler, birlikler. Bunların bile mesela kapalı şekilde donatları bilidir.
en büyük bölmeni götürsek Tabor'du. Tabor'da 300-400 nefer, 450 nefer olsun. İki istikamette, üç gün arasında söhbet o ki zirvelerin tutulmasından gelmiyor. Söhbet üç gün arasında, dördüncü gün dağında da Ali Başkomando komandı. Ermeni ordusu hansı seviyede sarsıldı? Generallar komando mentekesine gelende bizim pilotsuz uçuş aparatları haber var idi, vurdular, mehvlediler. Bu emeliyatın hazırlanmasına Ermeniler için haber yok idi. Demek ki keşfet arayışı güllelenmeliydi. O bizim emeliyata başlanırsa keşfet arayışını, emeliyat okutanın keşfet arayışını çarpattılar. Nice Azerbaycan ordusu bile emeliyatlara, emeliyatlar demeyi olan eks hücuma hazırlayıcı iki istikametsiz haberimiz olmadı. Rabite reisini, rabite koşulları komandanı çıkarttılar. Neye göre? Çünkü ilk dövüşler baştan rabite sistem bozuldu, bizimkiler bozmuştu. Rabite reisini çıkarttılar. Müdafiye Nazirin maddi tekniki teminat üzeri muavini, o ne demeydi? Hem silahı, sursatı, eşya, erzakı hamısını getirip çatıran odur. Ehtiyatı, arkadaki koşulları o getirmeldi. O sistem bozuldu, onu da çıkarıp attılar. Ve aprel dövüşlerin müeyyen vaktinden sonra baş gerger herhalde Müdafiye Nazirin çıkarıldı. Çünkü onlar da hiçbir şeyle bilmediler. İki Azerbaycan ordusunun bölmesi, bütün Ermenistan her bir heperliğini işten çıkartır kovduysa, Ermenistan sarsıttıysa, bu iki birleşme, brigada, ne bileyim, hiç demiyorum, 3-4 tane brigada, birliklerden geçse ne olacak? Azerbaycan ordusunun köyüne silah sursatı kaldı mı bu devre? Geçmişte T-55 tankları var. Bizde T-55 tankı var. Hele ben bu sistemi direm. Köyüne toplar kaldı bizde. En elit, en yüksek teknolojiye esaslanan silahları Azerbaycan alır. Ben orada hususi dikkat var. Azerbaycan Müdafiye Sanayisi Nazirliği var. Onun gören işini sen neçe faizin görebilirsin Ermenistan? Senin buna vesayetin var mı? Feldmarşallar koymuşsunlar ki bir tane takımın dayak mentekesini 400 metre ön kat 300 metre bile götürsek susturmak için neçe yüz mermi lazımdı. Sen onu çattırabileceksin ha? Ona göre bizim Azerbaycan ordusunun galibesi sözsüz şeksizdir. Çünkü başta öyle baş komando olma Azerbaycan akrıncı arkada önde duran askerler de sözsüz bu problemi bu mesele halletmek için gece gündüz yanımlar. Canım general, bugün Qarabağ müharibəsi fərqli mərhələyə qoyub. Ermənistan Rusiyadan aldığı silahları öz ölkəsində reklam edir və bunu ölkəyə qarşı sanki psixoloji müharibə yürüdürlərmiş kimi reklam edir. Onlar, siz fikir vermişsinizsə, İskəndər hərəkətindən danışdılar. Bəli. Bizdə də bəzilər başladı ajataj almağa. Sözsüz sizin üniversitesi gəlib çıxışlamışdı. Və o sistemdən sonra Azerbaycan Prezidenti Ali Başkomandanın fermanı müəyyən silahları göstərdilər. Yəni elə silahlar var ki, texnika var ki, Azerbaycan, Ali Başkomandan müdafiə nazirinin baş qərargah müəyyən məhdudiyyətlərlə silahları göstərmək ixtiyarı var. Yəni hər bu parada çıxarılıbsa, miqdarını söyləmək göstərilir. Ermənilər hansı bir silahı göstərib, bir addım atmaq istəyirsə, onun 2-3 qatında Azerbaycanın cavabı olur. Müxtəlif silahları göstərir. Azerbaycan Ermənilərə hansısa silahı yardımla, onlar odun da yardımla saxlayırlar, silahı da nəbi yalvar yaxları üçün nəbi yardım alırlar. Axı biz istədiyimiz silahı alırıq. Azərbaycan ordusunun iri miqyası da, kiçik miqyası təlimlərdə sərf etdiyi silah, sursat, hareket, mermi sizin büdcənizdən də çoxdur. Ermənistan ordu büdcəsindən çoxdur. Hesablasınlar da. Sən o 3 minlik, 4 minlik, 5 minlik mermi, raket atmaq sanır. Kabiliyetim var. Azerbaycan'ın her terimde onu bilir. Sadece reklam karakteri taşıyır. Onlar reklam etmeyi başarırlar. Onlar o tahtadan tankı düzelticiyle öyle onu öyle boyacıyla öyle reklam edicilerle ki düşüncesi de mümkünleşecek bunlar da bu tanklardan doludur. Ona herhangi bir leytenantımız da tezahürbü hizmeti gelmiş bildi ki bu. Farkında. Başa düşecek. Və əslində, bunu biz də fərqindəyik ki, onlar sadəcə Rusiyadan köhnə silahları da deyə bilərik ki, alır. Bəs niyə bəzi bizim jurnalistlərimiz onların dəyirmanına su tökür? Bunların da hamısının əsasında, yəni qeyd profesionallıq durur və informasiya müharibəsini də özümüz yaradırıq. Bəlkə daxili düşmənçilikdir? Bəli.
Yani birbirimizi sevek, birbirimizin hürmetini çok, birbirimizi koruyak, birbirimize inanak. Hamız da lazım olan da cemleşek, o zərbəni indirebilecek. Bilek. Ve ben Qarabağ müharibəsi mərhələsindən söz atmışken indi demək istəyirəm ki, Qarabağ münaqişəsi mərhələli olduğu kimi Qarabağ müharibəsi də mərhələlidir. Ve aprel zəfərindən sonra bilmək istəyirik ki, mərhələli müharibə vəziyyətinə keçmişikmi? Və əgər keçmişiksə sizin buna münasibətiniz? Azərbaycan mərhələli ideoloji müharibəyə keçib. Bəlkə də belə düz olardı. O keçirilən təlimlərdə Azərbaycan ordusu müxtəlif birləşmələri birliklərlə 50 dəfə, 100 dəfə Qarabağı işğaldan azad edib. O təlimlərdə tonlarla qan tökülür, tər tökülür. Sadəcə məndən də soruşurlar ki, neçə vaxt ərzində məsələn biz Qubadlıya, Laçına, Kəlbəcərin o tərəfdə olan dövlət sərhədini çıxa bilərik. Deyirəm ki, onlar o döyüşlərə qədər duran bilən deyil. Onlar kütləvi şəkildə qaçacaqlar. Və bir o iki bir içindən zirvənin işğaldan azad edilməsi məsələsini belə sarsıldılarsa, bir iri yaşayış məsələsi, rayon mərkəzi Azərbaycan qısa bir zamanda götürsə, onlar tamamilə sarsılacaqlar. Qanəşdə ola bilər ki, o an yetişəcək, o mərhələ söhbətini qoyar kənara, Ali Başkomandan komanda verdik məsələn, müəyyən bir yaşayış məntəqəsini Xocavəndi deyək mi, Füzuli deyək, Cəbrəli deyək mi, və yaxud Ağdın bütün kəndlər qarışıq, azad, Kəlbəcər işğaldan azad olunsun. Qısa bir zamanda o ərazinin müəyyən bir siz götürülməsi, orada adam qalmayacaq və Azərbaycan ordusunu oranı işğaldan azad edə biləcək. Və yaxud yaşayış məntəqələrini götürməyək, orada müəyyən zirvələr var, şimalda, canımda, ortada. O zirvələr Azərbaycan çıxandan sonra onlar oradan çəkiləcəklər. Təkcə bu ümum qoşun əməliyyatlarına söhbət gedmir axı. Gecə ilə bizim bir neçə taburumuz çıxsa da başqa cür 50 variant var o rəhbərlik onları hazırlayıb indi sadalanmaq fikrində də yoxdur çünki yəni düşmən duyub düşə biləndə deyil çünki onlar Azərbaycan olsun güc nümayiş etdirmə vuruşmağa bacı bizdən bir hiləgər hərəkət gözləmirlər çünki biz həmişə düzgün adamlar olmuş onlar deyil əgər reklamışlar. O zaman belə hesab olunur ki, 1994-cü ildə imzalanan Bişkek protokoluna son qoyulub. Hər an ola bilər. Hər an. Və biz bilmək istədiyimiz daha bir sual onda odur ki, illər öncə şəhid anasının əlini öpdüyünüz foto böyük sensasiya doğurmuşdu və bu bunun Ermənistan, nəinki Azərbaycan öz sosial şəbəkələrdə, Ermənistan öz saytında paylaşmışdı və biz bu fotonun tarixçəsi haqqında dinləyicilərimizə məlumat vermək istərdik. O vaxt mən korpus komandiri olanda xüsusi təyinatlı qüvvələrin bizim keşfəçilərin İki qrupu düşmən arxasına keçmişdi. Bir qrup vaxtında qayıtdı, birisilər isə əməliyyatı daha çətin olduğu üçün ağır döyüşlər apardılar və orada mühasirə düşəndə hamısı dövdlərin qəhrəmancasına partladılar, təslim olmadılar. Bu film o qrup haqqında çəkilmişdi, keşfət qrupu haqqında. Həm də dəvət eləmişdilər. Hərəmcə dedilər ki, bir orada generallar da vardı, sonra başqa zabitlər də vardı ki, hələ biz o medalı Səskinlik xatirinə anasına təqdim edeyim. Ondan da anasına medalı təqdim etdim. Ani bir anda beynimdən keçdi ki, bunu hansı şəkildə, nəyə ilə mən təsəlli verim. Bu sözüm əz münasılı olmayaraq, əlini götürüb qaldırdım, öpdüm, elə bir birdən dərin su. Soyuq tər axdı görürüm, bilirsinizsə bizlər bir fincan soyuq su içdim, belə bir rahatlaşdım. Nə bilim, heç kez gözləmirdi, mən də bir keçib oturdu görürüm. Ondan sonra görürəm ki, 2-3 gün keçəndən sonra mənə zəng elirlər, o nə yeri ki, bunu kim nə tərlədiniz, deyəmə nəyi? Deyəməz, politexnik, texniki universitetdə belə. Valla heç belə, yəqin bu ona görə ki, mən özümü tərlimi xoşlanan adam deyiləm. Anaya hər birimiz hansı təsəllini verə biləyik, onu öyrənmək lazımdır. O ən əziz, nə danış, baladır, onu itirdə, özü keşfəçi balası. Başqa mən ona nə edir, sözlə, əməllə, nə bilim,
belə bir ürəyimdən bilən beynimə gələn bir hərəkət. Və erməni ermənilər öz saytlarında bunu əslində onlar da öz daxilində informasiya müharibəsi yaratmışlar və bunu fərq qoymuşlar ki, Azərbaycan ordusunun generalı bəs şəhid anasının əlini öpdü. Erməni ordusunun zabiti generalı necə öz o övladını itirmiş ananın əlini öpə bilər? Çünki ona deyə bilər ki, mənim balamı sən başqa torpağı nəyə görə göndərmisən? Niyə Azərbaycan ərazisində ona deyə bilər? Bizim analar demirlər, çünki bilir ki, bizim ana bizim öz torpağımızda. Elə mən qərib Azərbaycan torpağını demirəm. Öz torpağımızda. Mənəvi haqqımız var. Bugün o Qarabağda da məsələn torpağı işğaldan azad edəndən sonra qərib Azərbaycan daxil etsə, bir bizə deməməli burada yaşayırlar. Sizdən əvvəl biz burada yaşamışıq da. Əvvəl 9000 kvadrat kilomu götürmüşsünüz. Yalvari xanım sonra 30000, sonra 46-cı, 47-ci illərdə qovmuşsunuz. Sonra 90-cı illərdə o da sizin bacarığınız deyildi o. Böyük imperiyaların əlinə görülən işdi. Və dağda yaşayan adamı endirmişsiniz. Kür, Araz ovalığına, Arana, Kürdəmcik, bunlar canları çıxılır. Pambaşlı inkişaf eləsən, niyə eləsin? Orada 4 kənddir, bugün səhər dedilər. 4 kənddən 3-ün boşal, 1 Azərbaycan kəndi saxlamış, bu da ətrafında ermənilər olsun, sabah bunu da lazım, onu da rahat çıxara bilək. Bunu siz etməmişsiniz. Erməni anasına necə o əlini öpə bilər? Onlar hansı məqsədə, məqsəd üçün vuruşacaqlarını belə bilmirlər. Onların ideologiyası saxtakarlıq deyilmi? Türkçülük deyilmi? İri dövlətlər müqəvvası kimi oyunu fırlatırlar bugün. Onlar deyilmi? Erməni xalqı da bədbəxt ki, belə adamlar onları idarə edir. Bugün də olardı vəziyyət sakit deyil. Görün, iş nəyir, gəlib çıxıların, böyük rəislərin, o prezidentləri nə qədər vəsait mənibsi buna qədər çıxartdılar, nə bilim, başqa məsələlər. Yəni, bugün də orada vəziyyət sakit deyil. Cənab general, artıq verilişimizin sonuna çatırıq və biz sizdən müharibə vəziyyətində yaşayan bir ölkənin gənclərinə olan məsləhətinizi eşitmək istərdik. Hər bir gənc, oğlan uşaqı, lap qız xeylağı da, cavanı da yeni etmədən yuxarılıb balacısı da bilməlidir ki, torpağımız işğaldadır. Bu bir torpaq deyil. Sabah Ali Baş komanda, irəli komanda verəndə heç biri üçün bu komanda gözlənilməz olmasın. Gecə 3-də də komandan alsan, səhər saat 5-də də komandan alsan, toyda olsan da, nə bilim, harada olsan, o komanda heç birim üçün də gözlənilməz olmasın. Bu birinci. İkinci də mami odur ki, hər bir cavan özünü həm fiziki, həm mənəvi cəhətdən hazır vəzifədə olmalıdır. Şəhərdə, küçədə, piyada gəzənlər bizdə azdır. Bir dəniz kənarı parkda. Fiziki cəhətdən sağlam. Daha çox dərinlənməl. Gəlin bu vətəni sevək. Bir dəfəlik komanda verəndə bu vətəni işğaldan azad edək. Nə olar? Gəlin, gedək, gələcək nəsilləri qoymayaq. Artıq biz birinci sinifdə oxuyanlar, heç doğulmamışlar artıq əskər vəzifəsinə gəlib çatıb. Mən yəni sənə siyasi tərəfi götürməyəm, çünki siyasət iri dövlətlər qoymur. Yəni mən vətənpərvərlikdən söhbədəm ki, hazır olaq, zəifləməyək. Mənəviyyətcə və ruhca. Ruh bizdəmiş yüksək olub. Məğrur və qətiyyətdə. Sözsüz, əgər hansız babalarımızda zəiflik görmüşsə, qoy desinlər. Sərkərdələrimizin dahilərin heç birində bir iş olmuyor. Həmcə inanmı olur şunlar. Əfqanistanda da bir Azərbaycanlı əskərin görmədim ki, orada nədənsə çəkinsin, geri çəkinsin. Brigada komandir olanda mənim bir əskərim qaçmıyor. Sonra sözsüz ki, sonradan o cari çatışmamazlıq etkilər bərpa olunan yerlər gələndi, mən onları söhbət edə bilmədim, onlardan olurdu bəzən. Azərbaycan əskəri həmişə gedib. Qoy ermənilər də bilsin ki, Azərbaycan ordusunun əyləci zəifdir. Bu başladı ya, harada tormoz saxlayacaq, onu elə saxlayacaq, mən bilmirəm. Sağ olun. Beləliklə, əziz və dəyərli dinləyicilər, verilişimizin bugünkü buraxılışı sona çatdı. Bizi dinləməyi unutmayın, gəlin görüşlərə dək.